Salam hüküm değerli izleyiciler, 1914-2015 yıl teknika test toplusu kimya 1. madde miqdarı Avogadro qanunu bölümündən 34-cü test tapşırığının video haline baxaq. Tapşırığımız belədi, 8 gram metan üçün nə doğru deyil? Deməli, 8 gram metan, yəni CH4, bildiyimiz kimi 0,5 moldur. Çünki 1 mol metan 16 gramdır, onda avtomatik 8 gram metan eləyəcək 0,5 mol. Sonra, əgər bu 0,5 moldursa, avtomatik bunun həcmi 11,2 litr eləyəcək. Çünki 1 mol qazın həcmi 22,4 litrdir. 0,5 mol da 1 molun yarısıdır. Ona görə də avtomatik onun həcmi 11,2 litr eləyəcək. Deməli, dahası 0,5 mol metanın, deməli, tərkibində 3,1 vursa 10^23 sayda molekul var. Niyə görə? Çünki maddənin 1 molunda əgər 6,2 vurulsun 10^23 sayda molekul varsa bu metanın, deməli 0,5 molunda da bunun yarısı qədər olacaq. Yəni 3,1 vurulsun 10^23 sayda molekul olacaq. Deməli ona görə B variantı, C variantı, D variantı getdi. Həmçinin tərkibində 6 gram karbon var ifadəsinə bir baxaq. Deməli 1 mol metana fikir versək görəcək ki burada 12 gram karbon var. Çünki 1 molu 16 gramdır, 16 gramın 12 gramı karbondur, 4 gramda hidrogendir. 1 molda deməli 12 gram, əgər karbon varsa 0,5 molda x gram olacaq, x də ilə bunun yarısı deməkdir, yəni 6 gram karbon eləyəcək. Ona görə bu cavab da getdi, yerdə qalacaq A variantı. Sualımızın düzgün cavabı da A variantıdır. Niyə görə? Tərkibində 4 mol hidrogen atomu var ifadəsi yanlışdır. Çünki 1 mol metanda 4 mol, yəni bu şəkildə yazdığından 4 mol hidrogen atomu var. Amma indi 0,5 moldur bu metan, yəni 8 gram 0,5 mol olduğundan. Bu da bunun yarısı demək olacaq. Yəni 4 mol deyil, 2 mol hidrogen atomu olmalı idi. Ona görə sualımızın cavabı, yenə də təkrar edirəm ki, A variantıdır. Diqqətinizə görə təşəkkürlər.